Salam hər kəsə. Mən sizə 15-ci kataloqun sifarişini göstərmək istəyirəm. Nələri sifariş elədim özüm üçün. İlk öncə belə bir skatirtdir bu. Stolun üstünə yeni il üçün. Və bu da ki skatirt. Bu da çox uzundur. Bunun da razmeri, tiket kanı tapın diyeceğim size. Materyalı bu cürdü. Bunun da razmeri 245'e. Yeni il için bomba bir variantdır. Bu növbəti katalogumuz 16. katalogdır. Rəngərəng Friday olacaq. Çox gözəl indirimlər olacaq bu kataloqda. Daha sonra yeni sabunlarımız 2 ədəd götürdüm. Və 2 ədəd bundan. Və bu məhsul mən artıq bu barədə video çekmiştim ve paylaşmıştım neticeni. Bu demeli kaşlar için boyadım. Ben onu çok beğendim. 3 tane rengi var. Böyle bir şotuçkası var. Ve bu cür açılır. Burada artık gel teksturasıdır. Bununla makyaj elədim. Baxa bilərsiniz. Bir neçə yeni dodaq boyalarımızı aldım. Sadəcə artıq çıxartdım karobkadan. Belə bir upakovkası var. Dodaq boyada çox gözəl özünü göstərdi. Yəni 8 saata qədər davamlı dodaqlarda qalır. Maska taxsaz belə maskaya keçməyəcək rəngi sınaya bilərsiniz. Mat dodaq boyasıdır. Çox gözəl rəngləri var. 4-5 tane renk mən aldım özümə. Bu dodaq boyaları da sınadım. Video var. Kanalımda baxa bilərsiniz. Daha sonra bu da yeni məhsul. Bu palitradır. Tenlər üçün palitradır. Mən artıq ora tenləri qoydum. Göstərəcəm sizə indi. Baxın, bunlar buradan çıxarılır və digər rəngdə tenləri qoya bilərsiniz və düşmür magnet. Daha sonra yeni məhsullarımız çox qəşəng. Belə bir parıltı sabundur. 2 ədəd aldım. Bu vanna üçün bombaçkadır. Bir kağızdan. Burada da bağlıdır. Vannaya atırsınız və bombaçka kimi. Çox gözəl qoxusu var. Sizə deyim. Super qoxusu var. Daha sonra belə bir vasitədir. Bunu mütləq sirkələmək lazımdır. Kristallar var tərkibində. Bu saçlar üçün, baxın nə qədər gözəl oldu. Bu saçlar üçün və bədən üçün spreydir. Parıltı verir. Görürsünüz, parıltı verir. Bu seriyanı yaxından sizə göstərim. Günəşdə nə qədər gözəl parıltı verir. Yadınızdadırsa deneme eləmişdim. Görürsünüz, parıltı verir. Gel. Duş üçün geldim. O da belə
Bu renkte de parıltı. Вот. Да, мне бир тенди. Бу да яңа мәхсулмыз ду. Так, фокус. Рәнгене бу ду рәнге. Чөк кешенгде. Ве икенче коробка мене гәлде бүген. Оны да сезгә күрсәтәм. İlkinci bu şərftdən başlayaq. Onu 50% indirimdən aldım. Mən onu çox bəyəndim. Çünki buna uyğun bir çantam var. İstərim sizə. Bu da Aliflame-lə almışam. Belə bir çantadır. Tərəfliydi. Qafras buna çox uyğun yaraşar. Geçin görünəcək. Mən sizə şərfi göstərəcəkdim. Ayız üçün çox gözəl yaraşar. Yumuşaqdır. Yəni ki, materialı yumuşaqdır. Yetərincə, yəni böyükdür. Uzunluğu da. Çox yumuşaqdır. Burada etiketkası var. Aliflame logosu. 180 40'a. Üzümdə istədim sizə göstərim. Necə görünür şarf. Bu çantanı göstərmişdim sizə. İki tərəflidir. Çox yumuşaqdır. Bu da yeni məhsulumuzdur. Bu kataloq çıxıb. Bu, deməli, bazadır. Tonal kremindən əvvəl edilir. Giordani Gold'dan. Baxın, nə qədər maraqlıdır. Gəlin, mən baxım onun teksturasına. Oy, bağlıdır bura. Aha, baxın, belə bir şariklər var. Görürsünüz. İyi, onlar partlayır. Siz onu dəriyə edəndə. Nəmə olur. Vot, onu biz edirik tonal kremindən qabaq ki, tonal kremi yaxşı otursun və bunun tərkibində gilorun turşusu var. Bu da çox gözəl təsir verir dəriyə. Mən onu sınayaram. Bu kataloq belə bir aksiya idi. 50 bonus bal edənlər üçün bu doxu hədiyə gəlmişdi. Ümumiyyətlə, bizdə çox aksiyalar olur. Hədiyələr olur. Şirkət tərəfdən verilir. Çox sərfəli. Və mən qadın doxusu aldım. Daha sonra bu kataloqda yeni bizdə laklar çıxdı. Mat laklarıdır. Uncolor seriyasından sınamaq istəyərdim uca artıq. Bu iki rəngdə. Və belə bir bazadır. Həm laqdan qabaq, həm laqdan sonra istifadə olunur. 2-1-də. Və hal-hazırda bizim mənim üzərimdə gel laqıdır. 2 gündür artıq durur. Mən bir həftə sınamışdım başqa rəngini və heç bir şey olmadı. Həqiqətən çox qalıcıdır gel laqlarımız. Əvəz olunmayan mənim üçün konsiller. Ən sevdiyim. Daha sonra bu da yeni bir tenimizdir. Yeni rəngdə. Çox gözəl rəngi var. Qızıl rəngi, baxın. Bomba rəngi var. Və belə bir sifarişdir bu. Dizdorant və toxudum. Ətirdim kişilər üçün. Yeni bir belə bir kataloq.